səhərdən axşamma qədər o motor işləyir, ancaq bak dolmur. Solmayandan sonra bakı necə dolduraq? Biz bilmək istəyirik. Paltar yumağa su tapmır. Vallah tapmır. Problem su problemdir. Bu küçənin sakinləri illərdir ki, eyni problemdən şikayətçidir. Bu da suyun verilişi ilə bağlıdır. Söhbət Xətai rayonu Əhmədli qəsəbəsi 5-ci Əhmədli küçəsindən gedir. Sakinlər deyirlər ki, ilin bütün fəsillərində su ilə bağlı problemləri olur. Lakin yay fəslində su bəzən günlərlə gəlmir. Veteran var, xəstə var, körpə var, uşaqlı var. Biz həftələrlə su tapmırıq. Biz nə qədər, mən özüm əməliyyat olmuşam, su daşıya bilmirəm. İnvalid adama, mən necə gedim su gətirim ki, mən bir həyət evidir, nətər su daşıyaq. Su bax, bir damcı o tərəfə su gəlir. Pastayanda, gecə gündüz su gəlir. Ambar da buradadır. Ancaq bizim tərəfə gələn liniyanı təmiz kəsirlər. Qonşular da hamısı gedib o yuxarıda şəhətlər bulağına su daşır, vedirir. Biz heç mənim onsuz heç nə gücüm çatmır. Ona görə də xahiş edirik ki, bir əncam çəksinlər. Bizim xət, təzədən bir xət çəksinlər, yuxarıda su xətti var, daimi su xətti. Həmin xətdən çəksinlər bura, cəmaat da dincəlsin. Olmuşum şikəst, bax bu stola bağlı qalmışım. Bir vedrə suyu gətirə bilmirəm. Sakinlər iddia edir ki, problemlə bağlı aidiyyəti quruma dəfələrlə müraciət ediblər. Lakin nə qurumdan aldıqları cavab onları qane edib, nə də qurumun fəaliyyəti. Zəng eləyirik su idarəsinə, ya qaynar xətti zəng eləyirik. Biri deyir, basenin davleni yoxdur. Biri deyir ki, təmirə dayanıb. Qırğın qiyamətlə damcı-damcı su verirlər. Səhərdən axşamma qədər o motor işləyir, ancaq bak dolmur. Nətər, mən gedirəm xəstə adam, mənim 71 yaşım var, mən gedirəm Şəhidlər bulağından su gətirəm, onu gətirə bilmirəm axı. Problemlə əlaqədar iri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən Xəzər xəbərə bildirildi ki, Xətai rayonu Əhmədli qəsəbəsi 5-ci Əhmədli küçəsində içməli suyun verilməsində hazırda problem yoxdur. Yalnız bəzi hallarda su aşağı təzyiqlə verilir. Mövcud problemin səbəbi vaxtilə əhali tərəfindən pərakəndə üsulla çəkilən su xətləridir ki, bu da suyun yüksək təzyiqlə verilməsinə çətinlik yaradır. Hazırda Əhmədli qəsəbəsi üzrə içməli su şəbəkəsi mövcud olmayan ərazilərdə yeni layihələrin icrası həyata keçirilir. Layihələrin icrası abonentlərin içməli su ilə təminatının yaxşılaşdırılmasına xidmət edəcək. Kənan Qafar, Bəxtiyar Babayev, Xəzər Xəbər.